Qıcıqlanmış bağırsaq sindromunda ən əsas olaraq sinir və psixoloji stres fonunda yaranan bağırsaqların qıcıqlanması bağırsaqlarda yaranan dəyişikliklərdir. Qıcıqlanmış bağırsaq sindromunda bu faktorlardan başqa yarada biləcək digər xəstəliklərin inkar olunmasıdır. Məsələn, zoba bağlı xəstələrdə çox zaman qəbizlik və bəzən də ishal olur ki, tiroid hormonlarının artmasına bağlı bağırsaqların funksiyası pozulur. Biz öncəliklə xəstələrdə tiroidi tam inkar eləməliyik və ya diabetli xəstələrdə ciddi ishal olur və ya qastroenteritli xəstələr, digər bağırsağın, mədənin genetik xəstəlikləri, mədə və bağırsağa aid bir çox xəstəliklər və ishal və qəbizlik, qarın ağrısı yarada bilir ki, biz bu xəstəlikləri ilkin növbədə tam inkar eləməliyik. Və bağırsağın kolonoskopiya ilə görünümündə bağırsaqların müayinəsi zamanı tam bağırsaqların normal olmasına əmin olmalıyıq. Qıcıqlanmış bağırsaq sindromu xəstələrində diaqnoz bir çox xəstəliklərin, hansı ki, mədə bağırsaq pozğunluğu olan xəstələrin, bütün xəstəliklərin inkar olunması, həqiqətən də bağırsağın normal olmasının əmin olunması və bu, digər xəstəliklərin inkarından sonra təyin olunur. Qıcıqlanmış bağırsaq sindromunda xəstələrin nəcis analizi, qan analizi, bir çox xəstəliklərə aid olan, bir çox xəstəliklərin inkarı üçün lazım olan qan analizləri və kolonoskopiya olunması mütləqdir.